dünyanın sevinci hem de gəmik. Bir tarın alışan qoşa simiyik. Yarıya bölünmüş alma kimiyik. Bir üzü mənəmsə, bir üzü sənsən. Səsini eşidək yağan yağışın. Hər ötən baharın, hər gələn qışın. Dünyaya boylanan bircə baxışın, bir gözü mənəmsə, bir gözü sənsən. Tənha yolçulara bu yollar çətin. Dərələr keçilməz, qayalar mətin. Başına döndüyüm bu məmləkətin, bir dağı mənəmsə, bir düzü sənsən. Qoşa gülləriyik biz bu çəmənin, o nərgiz mənimdir, bu lalə sənin, məhəbbət adlanan şirin nəğmənin, bir sözü mənəmsə, bir sözü sənsən. Şirindir, acıdır sevginin dadı, həsrət bir adıdır, vüsal bir adı. Məhəbbət özü bir bütöv dünyadır, gecəsi mənəmsə, gündüzü sənsən. Yarıya bölünmüş alma kimiyik, bir üzü mənəmsə, bir üzü sənsən. Baba Vəziroğlu.